İlk önce istedim ki, bu modelden sizlere başlayayım təqdimata ki, gənc kilolu xanımlarımız bir tık aşağı elə. Gənc kilolu xanımlarımız üçün super belə bir modeldir. Arqanza materialı koftadır və çox yumuşak belə bir ətəyi var. Ölçü aralıqlar 42-48 bədən xanımlarımız üçündür. Bu modelimizdeki belə bir ikilidir. Bel hissəsi rezinlidir. İsteyen xanımlar içeride sala bilərlər. Belə bir ikili dərsdir. Atlas materialı ətəyidir. Şifon material və atlasla kombin olmuş köynəkdir. 42-48 bədən xanımlarımız üçün. Daha klasik belə bir ikili də sevilən bir model. Hər zaman aktual olan beyaz və qaranın kombini. Super belə bir ikilidir. 42-48 bədən xanımlarımıza uyğun olan modeldir. İndi qiymətləri birazdan təyin olunacaq. Qiymətlər təyin olunan kimi sizlərə də məlumat veriləcək. İstədiyiniz modelin şəkilini skrin edə bilərsiniz. 051-416-0009 nömrəsinə əlaqə saxlaya bilərsiniz. Belə bir atlas materialda olan libasımız var ki, bu modelimizin ölçü aralıqları 42-48 bədən xanımlarımıza uyğundur. Çox keşeng belə printli bir libas gənc kilolu xanımlarımız üçün. Bel hissəsi rezinli, belə bir model. Gördüğünüz baxın, belə bir çox super modeldir. 42-48 bədən xanımlara uyğun. Daha sonraki bir modelimiz şifon materialdır. Qol hissəsi belə küpürlə olan və daha doğrusu nübülurla kombin olmuş bir modeldir. 42-48 bədən xanımlarımızda. İdeal variant, çox qəşəng rəng tonu ahəngi. Hal-hazırdakı canımız Əhmədli filialındandır. Və şifon materialında da ətəyi var, qollarda kombin olmuş bir model. 58 azmit tonlarımız çoxdur. Varəkniksiz modellər sevən xanımlarımız üçün ideal variant bir ikili də. Daha sonra bir modelimiz şifon material. Hansı ki iki bütün filiallarımızda yeni kolleksiyamız var. Bir print, iki materialdan ibarət olan möhtəşəm belə bir libas 42-48 bədən xanımlarımıza uyğun. Sadə və şık görsəmək istəyən xanımlarımız üçün ideal variant. Bu modelimizin ölçü aralıqları 44-50. Xanımlar, belə deyim də, bu geyimlərin heç birinin qiyməti hələ çıxmayıb, yeni kolleksiyadır. Təyin olunacaq xanımlar, indi birazdan qiymətlər təyin olunan kimi sizlərə məlumat veriləcək. Bu modelimizdə çox qəşəng maks uzunluqda libasdır. Üzərində belə bir arqanza ilə kombin olmuş materialda ikili bir dərsdir. Ölçü aralıqları 42-48. Bu modelimizdə ideal bir variantda hər yerə rahat 62-64 rəsmi platyalarımız var. Zamoklu bədənə futlər formasında tam oturan bir libasdır. Növbəti bir modelimiz isə ətəklərdən, libaslardan bezən şalvarı dəstləri üstünü verən xanımlarımız üçün ideal bir variant. Çox qəşəng belə bir dəstdir. 44-50 bədən xanımlara uyğun. Sadə və şıq, çox super belə bir libas. Bunun libasın bizdə ikili dəst versiyası da vardı şalvarı. Bu dəfə isə libas versiyası gəlir. 42-48 bədən xanımlara uyğun. Bədənin əsas hissəsini karepsi ilə və gördüyünüz kimi Tigrova printlə olan çox qəşəng, sadə və şıq bir libas. Nəzərinizə çatdırın ki, bu libası gözləyən xanımlarımız var idi. Baba libasının ölçüləri gəldi. Əhmədli filialında da lazımdır. Əhmədli filialı Məzar Rüstamov 104. Bu arada nəzərinizə çatdıraq ki, super belə bir libas gəlib. Maks uzunluq istəməyib, mini uzunluq istəyən xanımlarımız üçün super görüntülü. Baxın, belə bir şıqqarlı bir modeldir. 42-48. Və bir də onun xüsusi vurgulamaq istəyirəm. Tulumun ölçüləri gəldi. Bütün filiallarda yaxınlaşıb əldə edə bilərsiniz. Amma hal-hazır ki, canlıyam sizlərə. Rəqiz Bıçıq Əhmədli filialından təqdim olunurdu. Və belə bir üçlü bir dəst. Çox qəşəng material koftası var. Alt hissəsində atlas ətəyi var. Və üzərində sadə şıq qara pencəyi var. Və hər zaman kimi aktual aksesuar öz materialından olan bir gülü var. Və belə bir print, yenə bir print, iki material, üzərindəki material, siyat üçün fransız ki materialdır, bir əli qanı keçir. Qiymətlər yenə gəl, xanım, manalar qiymətin hələ ki çıxmayıb. Atlas materialdan olan super belə bir libas, 42-48 bədən xanımlarımıza uyğun. Daha sonra bir də nəzərinizə çatdırım ki, 52-54-56 bədən xanımlarımız üçün ideal variant olan çox gözəl belə bir libas gəlir. Gördüyünüz kimi həm qəşəng print, həm ümumiyyətlə bədəndə qəşəng oturuşu var. Və ondan əlavə olaraq, baxın, belə bir modellərimizdən də ölçülər gəldi, hamısı buradadır. Belə vurğuluyum da, hal-hazırda, deməli, göy rəngi 50-56 bədən aralığında xanımlarımız üçündür. Qara rəngi isə 56-58-60-62 bədən xanımlarımız üçündür. Və belə bir printli libas bizdə bitmişdi, yenidən gəldi. Qara, yeri qara, ağ noxudu printlərlə və eyni modelimizin
göyri, göy rəng, üzəri ağ noxudu printlərlə və hər birinizə əl çatan qiymətə olacaq bu libaslar əlsama əllərlə altı verən xanımlar. Super bir model, Atlas material və bu libas bitmişdi, yenidən gəldi, 145 manatdır qiyməti, yəni məncə də eləyəcə olacaq. Daha sonra bu belə bir model, elegantlı, kilolu xanımlarımız üçün ideal variant, çox da bədəndə qəşəng olan bir modeldir. Bu modelin ölçüləri gəldi, gözləyən xanımlar, 50-56 bədən xanımlarımıza uyğun bir modeldir. Çox elegant bir libas, atlas material, 50-54-56 bədən xanımlarımıza uyğun. Və sonda belə bir libası da təqdim eləmək istəyirəm ki, kilolu xanımlarımız üçün ideal bir variantdır. Xırda noxudu, daha doğrusu xırda plisi ilə əkəyi elinənən belə plisin libası. 50-56 bədən xanımlarımız uyğun. İstəyən xanımlar Məzar Rüslamov 144 ünvanına yaxınlaşa bilərlər Bakı Kinoteatrına, yaxınlığına və yaxud da gələ bilməyən xanımlar 051-416-0009 nömrəsinə əlaqə saxlayıb sifarişlərini də verə bilər. Odur ki, dəyərli vaxtınızı bizə sərf elədiyiniz üçün hər birinizə təşəkkürlər, sağ olun.